Cavab olacaq C variantı. Digərlərə də baxaq. D variantında armud və ərikdən danışır. Armud və ərik yan-yana ola bilər. Məsələn, 5-dən 6-da ola bilərlər. Hətta armud və ərik 4-dən 5-də də ola bilərlər. Mümkündür. Alma və albalı, təbii ki, alma ilə də albalı yan-yana ola bilər. 3-dən 4-də məsələn belə bir versiyamız var. Ona görə 38-ə qalır bir dənə doğru cavab kimi C variantı. 39-cu sual. Hissələrin birləşməsinə aid sual uşaqlar. Bu 6 dənə hissəni birləşdirib aşağıdakı fiqurlardan hansını almaq lazımdır? Bunu bizdən soruşur. Əslində uşaqlar, hissələrin formasına baxanda elə şifahi görünür ki, burada nə A, nə də Y ola bilməz. Yəni, belə bir hissələr bizim hissələrimizdə, yəni parçalarımızda yoxdur. Y-də isə yanlar qövs şəklindədir. Ona görə, yəni, belə bir fiqurun alınması qeyri-mümkündür. Bu hissələri birləşdirəndə uşaqlar bizə B variantındakı alt bucağını verəcək. Necə dayanır? Trapesiyalar burun-buruna dayanır bir növ. Ümid edirəm, oxşada biləcəm ən azından. Yəni, bax, belə trapesiyalar burun-buruna dayanır. Üç bucaqlar da yanları birləşdirir. Yəni, o 4 dənə üç bucaq da yanlarda durur. Yəni, təxminən, bax, belə bir şey alınır. O hissələri uşaqlar faylla və yaxud da evdə özünüz safetka və yaxud da vərəqi üzərində qoyub çəksəz, görəsiniz ki, həmin ölçülərindən eyni ilə altı bucaqını, yəni B variantını sizə verəcək. Yəni, hissələrin birləşməsinin əslində xüsusi bir metodu yoxdur uşaqlar. Yəni, ona görə də bu haqda çox bir şey demək olmur. Sadəcə bilin ki, həmişə ya bu hissəni olduğu kimi birləşdirəsiniz bura, ya da onun müəyyən bucağını fırladıb birləşdirə bilərsiniz. Heç vaxt uşaqlar, bu cür misallarda güzgə əksi yoxdur. Yəni, simmetrik çevirə bilməzsiniz həmin hissəni. Ancaq ya olduğu kimi, ya da müəyyən bucağını fırladıb birləşdirə bilərsiniz. Yəni, başqa heç bir qaydası yoxdur. Və imtihanlarda da bəzən uşaqlar faylla filan tapa bilir. Ona görə də mən də həmişə uşaqlara bunu məsləhət bilirəm. Evdə filan özünüz biraz məşq edə bilərsiniz onu praktik olaraq. Əgər yəni imtihanda fayl keçirə bilsəz, qoysalar, imkan versələr, orada faylının biraz sizə kömək edəcək. Yəni, tam demirəm 100% tapa bilərsiniz, amma qismən də olsa sizə kömək edə bilər. Gəldik 40-cı suala. Aşkar operator uşaqlar asılı operatordur. Soruşur bizdən 3 operator 4-ü. Orada da hansı operator görürəmsə, şərtdə gəldim həmin operatora. A-sa 3-dür, B-si 4-dür. Onda burada da A-nın 3, B-nin 4 qiymətini yerinə yazsam, 3 bucağın sol və sağ tərəfində alınacaq 15, 3 bucaq 12. Deməli, bu bərabərdir özü 15, 3 bucaq 12. O da öz növbəsində bərabərdir. 3 bucağı tapmaq üçün də qaçıram 3 bucağa. 3 bucağın artıq A-sı 15-dir, B-si 12-dir. Gətirib A-nın yerinə 15, B-nin yerinə 12 qoysam, onda ulduzun sol və sağında nə alınır? 15 plus 2, yəni 17, ulduz 24. Bu da öz növbəsində bərabərdir. Ulduzu da tapmaq üçün qaçıram ulduza. A-sı 17-dir, B-si 24-dür. Və nə iş görür o? A-nı 2-yə vurub, B-yi çıxır. Yəni, 2-ni vurasız 17-yə, çıxasız 24-dür. 34-dən də 24 çıxanda bizə verir nəticə olaraq 10. Cavab olur B variantı. 41-ci sualda 2 dənə alt üst dayanılmış olaraq fiqur verib bizə və cavabda da alıb bu fiquru. Fiqur analogiyası da adi. Və bayaq deyim ki, uşaqlar həmişə fiqur testlərində o fiqurlara ayrı-ayrı baxın, çalışın. Məsəl üçün, burada nə iş görür? Birinci fiqura, yuxarıdakı fiqura öndən güzgü verir. Yəni, bunu öndən güzgü verib, simmetrik çevirib bunu alıb. Digər fiqura isə aşağıdan və ya yuxarıdan uşaqlar üfüqi güzgü verir. Yəni, bunu simmetrik şəkildə çevirir. Alır, bax bunu. Yəni, bilirsiniz ki, istəyir güzgünü aşağıdan verək, istəyir yuxarıdan verək. Heç bir fərq yoxdur, fiqur hər ikisində eyni formanı alacaq. Yuxardakı güzgüyə öndən güzgü verir, özür istəyirəm, yuxardakı fiqura öndən güzgü verir, aşağıdakı fiqura aşağıdan güzgü verir, yəni simmetrik çevirir. İndi burada da əvvəlcə yuxardakı bax bu trapesiyaya öndən güzgü versəm, dayanacaq bu formada, yəni bax bu şəkildə dayanacaq, yaxındakı balaca yaxında, uzaqdakı böyük oturacaq, uzaqda alınır. Bilirsiniz, güzgünün qaydasını yaxın-yaxın, uzaq-uzaq prinsipi. Aşağıdakı yada uşaqlar üfüqü güzgü versəm, bu fiqurda simmetrik çevirsəm, o da yenə də elə yuxarıdakı kimi dayanacaq. Yəni, yuxarıdakı oturacaq gəlib aşağıya düşür, yandakı oturacaq yanda qalır, digər də yanda qalır. Bax, bu şəkildə dayanır. Yəni, bir növ elə onun aşağı hissəsində bu şəkildə görəcəm məndə digər fiquru. Yəni, buna da aşağıdan gözgü verəsiniz. O da ödüyür eynində B variantında. 42-ci sualda uşaqlar. 42-ci sualda əyri tərəzilərin bölməsinə aid bir sualdır, tərəzilər bölməsinə aid bir sualdır. Yəni, burada da
Məsələn şərtində nə yazır? 7 fərqli hərfin hərəsinin çəkisi 1-dən 7-yə qədər olan ədədlərdən birinə uyğundur. Deməli uşaqlar, əlimizdə 7 dənə rəqəm var. 1, 2, 3, 4, 5, 6 və 7. Və bu hərflərin hər biri bu rəqəmlərə uyğundur. Və biz bu hərflərə, həmin rəqəmləri elə düzməliyik ki, elə paylamalıyıq ki, 4 tərəzidə bizə verilmiş qanun uyğunluqların 4-ü ödəsin. Təbii ki, mən burada başlayacağım 1-ci, 3-cü tərəzidən. Yəni, ümumiyyətlə, həmişə belə əyri tərəzilərdə bu tipdə tərəzilərdən başlamalısınız. Yəni, eyni simvoldan bir nisbətənizə verilibsə və o bir hərfə və yaxud da bir rəqəmə bərabərdirsə, yəni, belə şərtlər bizə daha əlverişlidir, nəinki digərləri. Hansı ki, 3 dənə D-nin cəmi Y-yə bərabərdirsə, ya D-lərin hər biri 1-dir ki, Y 3 olub, ya da D-lərin hər biri 2-dir ki, Y 6 olub. Şəhələr, əgər mən D-yə 2, Y-yə 6 desəm, onda mən bura D-nin yerinə 2, Y-nin yerinə 6 qoysam, artıq bu qolun kütləsi 8-dən də böyük olur. Yəni, 8-in üstünə hələ mən A-nı da gəlməliyəm. Və bu bir dənə rəqəm, bu üçünün cəmindən ağırdırsa, ucə baxıram ki, şərtim ödəmir. Çünki mən sizə verə biləcəyim ən böyük rəqəm 7-dir. Amma burada artıq yüngül olan gözdə 8-dən də ağır hələ bir simvol olur. Ona görə də 2 halda 6 halı ödəmir burada. Qalır ancaq 1-dən 3. Yəni, D-lərin hər birinə 1 desəm, Y olar 3. Harada D var 1, Y var 3 yaza bilərik artıq. Aşağıdan da qeyd edəyək artıq ki, yəni D1-dir, Y-də 3-dür. Bunlar artıq bəllidir. Yerdə qalıb 2, 4, 5, 6 və 7. İndi, fikir verin uşaqlar, burada S rəqəmi 1 üstə gəl 3 üstə gəl A-dan ağırdırsa və bilirəm ki, S maksimum 7 ola bilərsə, burada mən artıq A-ya 4, 5 filan verə bilmərəm. Mən burada ancaq məcburam A-ya 2 verim ki, 1, 2 və 3-ün cəmi 6 eləsə, 6-dan da ağır, S-yə də yalnız qalır burdan 7 rəqəmi. Yəni, başqa heç bir halda ödəmir. Ona görə də 7 S-yə uyğundur. A da 2-yə. Qaldı yalnız 4, 5 və 6. Digər tərəzilərə baxanda, K və L-in cəmi olar 2 dənə B-yə bərabərdir. Mənim də əlimdə qalan rəqəmlərdən hansı digər ikisinin cəmi, hansı ikisinin cəmi digərinin işi qat olar? Yalnız 4-dən 6-nın cəmi mənə 5-in 2 qatını verər. Belə çıxır ki, A-ların qiymətini tapmışdıq. Əslində, ikinci tərəzidən də görünür ki, A-lar 2-dirsə, B 4-dən ağır olmalıdır. 4-dən də ağırdırsa, B ya 5-liyə 6-dır. Və görəm ki, burdan da artıq B-nin qiyməti 5 olmalıymış ki, 2-dən 5-in cəmi 10, 4-dən də 6-ın cəmi 10 versin. Yəni, B 5-ə uyğundur. K və L də biri 4-dür, biri 6-dır. Yəni, burada ya K-dır, ya L, burada ya L-dir, ya da K. Bizə nəyə soruşur? K üstə gəl, L çıxılsın, S-ni soruşur. K ilə L-in cəmi hansı 4, hansı 6 olursa olsun, cəmi 10 eləyəcək. Ondan S-ni, yəni 7-ni çıxsam, mənə verməlidir 3. Cavab olur A variantı. Növbəti 3 bloklu suala gəldi uşaqlar. Piramidadan bağlı bir sualdır. Çox maraqlı bir piramidadır bu da. Əslində, məsələnin şərtindən bizə verir uşaqlar. Piramidanın bir hissəsidir. Yəni, bu piramidanın tam forması deyil. Hansı ki, deyir ki, piramidada ədədlərin hamısı tək rəqəmlərdir. Ədədlər 1-dən başlayaraq sıra ilə soldan sağa və yuxarıdan aşağı doğru nömrələnir. Yəni, 1, 3, 5, 7, 9, 11, 13, 15, 17, 19 və s. Yalnız tək ədədləri olar. Soldan sağa, yuxarıdan aşağı düzə-düzə bax bu şəkildə gedir sonsuzluğa qədər. İndi, və bizə əlavə nə şərtlər verir? Piramidanın eninci sətrində eyni sətir yerləşir. Məsələn, birinci sətirdə bir dənə rəqəm var, ikinci sətirdə iki dənə rəqəm var, üçüncü sətirdə üç dənə rəqəm var. Bir də əlavə bizə bunu deyib. Gələk indi əvvəlcəş olaraq 43-cü suala. Deyir ki, piramidanın 8-ci sətrində soldan 2-ci ədəd hansıdır? Şəhələr, bizə 6 dənə sətir verilib. Deməli, mənə əlavə olaraq hələ bunun 7-ci və 8-ci sətri də lazımdır. Bunu da necə alasınız? Əslində, şəhələr, burada ədədlər arasında bir qanunluq var. Yəni, bir növ ədəd ardıcılığı kimi baxmaq olar. Necə? Birinci sətirdə, hər bir sətirin birinci rəqəmində baxmaqla. Fikir verin, şəhələr, hər bir sətirin birinci rəqəmində. Bu, birinci sətirdir, ümumiyyətlə, nömrəliyək bunu. Bu, ikinci sətirdir, üçüncü, dördüncü, beşinci, altı, yeddi və səkizinci sətir. Məsələn, şəhələr, bax, birinci sətirdən, ikinci sətirin birinci xanasına düşəndə 1-dən 3-ə 2 artıb. Hamısının birinci sətirdən baxsaq, bir növ ədəd arıza verir. İkinci sətirdən 3-ün sətirə düşəndə 3-dən 7-yə 4 artıb. 3-dən 4-ə düşəndə 7-dən 13-ə 6 artıb.
4-dən 5-ə düşəndə, yəni 13-dən 21-ə 8 artıb. İndi 21-dən 31-ə də 10 artdısa, deməli 31-dən də 7-ci sətrin 1-ci sətrində 12 artmalıdır. 31-in üstünə 12 gələndə eləyəcək bu 43 və 7-ci sətirdən 8-ci sətirə düşəndə də 14 artmalıdır. Yəni cüt ədədlər qədər artırış olar. 2, 4, 6, 8, 10, 12, 14, 16 və s. bu şəkildə gedir. Ona görə də 7-ci sətirin 1-ci ədədi 43 olur, yəni 12 artırsa, 8-ci sətirin 1-ci ədədini tapanda 43-ün üstünə artıq 14 gəlməliyəm. Bu da mənə verir 57. Deməli 8-ci sətirin 1-ci xanası 57-dir. Və ardıcıl tək ədədlər yazılırsa 57, 59, 61, 63, 65, 67, 69 və 71 və s. Yəni bu şəkildə gedir. Ona görə də bizdən nəyə soruşurdu ki, 8-ci sətrin soldan 2-ci xanasını, yəni bax soldan 2-ci xana bunu soruşurdu bizdən və bu da olur 59. Ona görə cavab olacaq 59. Yəni hər sətrin 1-ci xanasındakı rəqəmlər arasında ardıcıllığı görə bilsəydiniz, bütün sətirlər artıq bu şəkildə davam etdirmiyorlar. Yəni sonsuza qədər belə artıq getmiyorlar. Aşağıdakı ədədlərdən hansı 44-cü sualda? Aşağıdakı ədədlərdən hansı 111 ədədi ilə eyni sətirdə yerləşir soruşur. İndi uşaqlar bax, həmin o sətri davam elətdirirəm ta ki 111-ə qədər. Bu 9-cu sətirdir. Bu 10-cu sətirdir. Və 11-ci sətirdir. Yəni davam eləyək. Yəni bunların hər birinin 1-ci sətrini çəksəm hər birinin sətrini tamamlayıb bunların. İndi 7-ci sətirdən 8-ci sətirə düşəndə uşaqlar 14 artmışdısa, indi deməli burada 16 artmalıdır. 57-ci üstünə 16 gələndə mənə verəcək 73. Daha sonra 18 artmalıdır. 73-ün üstünə 18 gəlsəm olacaq 91. Daha sonra da 20 artmalıdır. Yəni 12, 14, 16, 18 və 20 artsa 91-ün üstünə 20 gəlsəm, mənə lazım olan o 111-i verəcək. Bizdən də sualda bax bunu soruşurdu ki, 111 ədədi ilə eyni sətirdə olan ədəd hansıdır? 111 ilə başlayırsa uşaqlar bu 11-ci sətir. 111, 113, 115, 117, 119, 121, 123, 125, 127, 129 və 131 ədədləri olmalıdır 111-dən eyni sətirdə. Bizdə də variantlarda bu ədədlərdən C variantında 121 var. Yəni mən görürəm ki, 111-dən eyni sətirdə 121 ədəd var. Ona görə də cavab olur C variantı. 45-ci sualda uşaqlar 225 ədədi piramidanın neçənci sətində yerləşir deyir. Uşaqlar bax bu qaydaya davam etmiyorlar. Yəni 21 20 artdı, 111 oldu. Sonra 22, 24, 26, 28 bu şəkildə artırıb 225-ə qədər gedə bilərsiniz ki, görüm 225 hansı sətirə düşəcək. Amma bunun bir dənə sadə bir qanunluğu var uşaqlar. Piramidanın quruluşuna fikir versəniz, burada çox maraqlı bir qanunluq yaranır. Fikir verin. 1-ci sətrin mərkəzində 1-in kvadratı dayanıb. 3-cü sətrin mərkəzində 3-ün kvadratı dayanıb. 5-ci sətrin mərkəzində 5-in kvadratı dayanıb. Və yaxud da mən bilirəm ki, bu 11-in sətirdir. 11-ci sətrin mərkəzində 11-in kvadratı dayanıb 121 bayaq tapdığımız. Yəni uşaqlar, n-ci sətrin mərkəzində həmişə n-in kvadratı dayanır bu cür piramidalarda. Ona görə də 225 ədədi 15-in kvadratı olduğu üçün o 15-ci sətrin tam mərkəzində dayanmalıdır. Ona görə cavab olacaq Y variantı. Gəldik uşaqlar açıq tipli suallara. 46-cı sualda məsələdir. Babanın oğul nəvələrinin hər biri öz əmrlərinin hər biri üçün bir hədiyə alıb. Babanın da 3 dənə oğlu var. İlqar, Əli və Mətin. Hər kəsin övladı əmrləri üçün hədiyələr alıb uşaqlar. Birinci, babanın İlqar adlı oğluna 6 hədiyə verilib. Uşaqlar İlqar adlı oğluna hədiyəni kim verir? Yəni heç kim öz atasına verməyib hədiyəni. Hamı öz əmrlərinə veribsə, deməli İyə, yəni İlqara hədiyə verən onun qardaşı övladlarıdır, yəni Əli və Mətinin övladlarıdır. Və İlqara da ümumi 6 hədiyə verilibsə, deməli Əli və Mətinin övladları ümumi 6 nəfərdir ki, bu 6 nəfərin hər biri İlqara hədiyə verib. Eyni qaydada Əli adlı oğluna 4 hədiyə verilib və Əli adlı oğluna 4 hədiyəni kimlər verir? İlqarla Mətinin övladları verir. Deməli, İlqarla da Mətinin ikisinin birlikdə 4 övladı var. Və eyni qaydada
Mətin adlı oğluna da 8 hədiyyə verilib. Yəni Mətin adlı oğluna 8 hədiyyə verilibsə, buna verilən 8 hədiyyəni kimlər verir? İlqarla Əlinin övladları. Deməli, İlqarla da Əlinin ümumi 8 ədəd övladı var. Məsələn, bayaqki kimi olar. Əslində, bayaqki məsələ oxşuyur bu. Yəni, 3 ədədin cüt-cüt cəmi verilib. Ə və M, İ və M, İ və Ə. Yəni, buradan bizə kim lazımdır? İlqarın övladları lazımdır. İlqarın övladlarını tapmaq üçün, yəni İ-nin qiyməti bizə lazımdır. Topla yenə 3-ü tənliyi 6-6 və yarıya böl. Bayaq dediyim kimi, həmişə belə misallarda 6-6 toplayıb yarıya bölsəz, daha tez, daha rahat cavab ala bilərsiniz. Sol tərəfdə 2 dənə Ə, 2 dənə İ və 2 dənə M bərabər olacaq 18-ə. Yarıya da böləndə İ üstə gəl Ə, üstə gəl M bərabər olacaq 9-a. Yəni 6-6 toplayıb yarıya bölməlisiniz olar. İndirin, bax, bunları 6-6 toplasam, 2 dənə İ, üstə gəl 2 dənə Ə, üstə gəl 2 dənə M bərabər olurdu 18-ə. Yəni yarıya böləndə də sağ tərəfdə yazdığımız bu tənliyi alınır. İndi Ə və M-in cəmi 6-ya bərabərdirsə, bax bu Ə və M-in cəmi 6-dırsa, deməli İlqarın 3 dənə övladı var imiş ki, ümumi 9-a tamamlanıb. Cavab olur ona görə də 3. 47-ci sualda diaqram və qrafik bölməsinə aid bir sual düşürlər. Bu da çox vacib bir bölmədir. 50 sualınızda nağd binəsi diaqram və qrafiklərdən həmişə düşür. Burada da bizə 2 dənə qrafik verilib. Biri alma yığımını göstərir. Digəri armut yığımını göstərir. Ancaq alma yığımındakı kütlə sentinerlə verilib. Diqqətinizi əgər oxumusunuzsa diaqramı. Armut yığımındakı isə kiloqramla verilib. Və hər ildə alma neçə sentiner yığılıb, armut neçə kiloqram yığılıb, uşaqlar bunların hamısını bizə göstərir. Məsəl üçün, 2001-ci ildə alma 30 sentinerdir. 2002-ci ildə alma 40 sentinerdir. Sentinerdə bilirsiniz yəqin ki, 1 sentiner həmişə 100 kiloqrama bərabərdir. Ona görə də 20 sentiner, 30 sentiner deyirsə, uşaqlar, bu artıq 2000 kiloqram, 3000 kiloqramdan danışır. İndi bizdən soruşur uşaqlar, ən az alma yığımı ilə, ən az alma yığımı uşaqlar, bu illərin içərisində ən az alma yığımı, bax, buradadır. Yəni 2007-ci ildədir, hansı ki 20 sentinerdir. Və 20 sentiner də bərabər olacaq uyğun olaraq 2000 kiloqrama. Digər tərəfdə isə ən çox armut yığımından danışmışlar. Burada da ən çox armut yığımı mənə göstərilib 2002-ci ildə. O da 70 kiloqramdır. Bax, bizdən uşaqlar bunların fərqini soruşur ki, ən az alma yığımı ilə, yəni 2000 kiloqramla, ən çox armut yığımı, yəni bax bu, 70 kiloqramın fərqi. Bu da bizə verəcək 1930 kiloqram. Cavab olur 1930, yəni. 48-ci sual. Uşaqlar, 48-ci sual fiqurlar bölməsinə aid bir sualdır. Bu, yeni tipdə bir sualdır. Keçən il magistrin model testlərində var idi və TGDK-nın, yəni dimin sınağında da var idi bu suallardan. Ona görə də belə sualları da bilməyiniz vacibdir. Çünki xüsusilə son illərdə belə yeni tipdə sualları daha çox üstünlük verirlər. Bu sualda söhbət nə gedir? Əslində, yuxarıda şərtdə verib bizə 12 dənə fiqurdur, uşaqlar, 12 dənə düzbucaqlı üçbucaqdır. Və heç bir istiqamətə fırladılmadan olduğu kimi, məsəl üçün, tutaq ki, bax, bu üç bucaq olduğu kimi bura qoyulub, bu üç bucaq olduğu kimi bura qoyulub, məsəl üçün deyirəm. Hər bir üç bucaq olduğu kimi yerləşdirilərək bir-birinə yapışdırılaraq. Bax, aşağıda bizə göstərdiyi bu şəkildə bir fiqur alıb. Amma bu fiqurları şular bir-birini necə birləşdirib? Onların təpə nöqtələrindəki rəqəmlər bir-birinə bərabər eyni olmaq şərti ilə. Məsəl üçün, fikir versəz, hər bir küncdə 1, 2, 3 rəqəmləri verilib. Yəni, onları bir-birinə elə yerləşdirib ki, hər bir küncdə eyni adlı rəqəmlər var. Bir-birinə qonşu olan künclər hamısı eyni rəqəmlərdən təşkil olunub. Uşaqlar, burada da necə tapacaqsınız? Əvvəlcə, bax, əgər bütün künclərin hamısı eyni adlı rəqəmdirsə və o künclərin hamısı 1, 2 və 3 rəqəmlə ibarətdirsə, mən 1, 2, 3-ün hər birinə x, y, z deyirəm. Əvvəlcə, həmin x, y, z-lərdə ifadə edirəm. Bax, bu böyük fiqurun içərisindəki o xırda-xırda üç bucaqları. Məsəl üçün, bu küncə x desəm, avtomatik ona qonşu olan bütün, bax, bu künclərin hamısı olur x. Digər küncə də y desəm, bu künclərin də hər biri olur y. Və hər bir üç bucağın içərisində 1, 2, 3 rəqəmləri var axı. Yəni, hər bir üç bucağın içərisində x, y varsa, deməli, digər künc olacaq z. Eyni qayda, x-dan y varsa, bax, bu üç bucağın içərisində x-dan y varsa, burada qaldı z. Bu künc z-dirsə, deməli, bunların hamısı z-dir artıq. Bu da z-dir, s-də z-dir və bu künclərin hamısı artıq z-dir. Eyni qayda, bax, burada y-dən z varsa, bax, bu yuxardakı üç bucağın içərisində y-dən z varsa, burada qaldı x. Deməli, b-də x-ə bərabərdir.
Aşağıda düşərlər. Bax, indi bu üç bucağın içərisində də x ilə z varsa, bu künc oldu y, onda bu künclərin hamısı oldu y. Z ilə y varsa, bu künclər hamısı oldu x, x ilə z varsa, bu künclər oldu y və burada oldu x. Eyni qaydada bu üç bucağın içərisində də x ilə y varsa, bu künc z-dir. Deməli a da z-dir, x ilə z varsa, burada y-dir. Yəni sürətli şəkildə bax belə x, y və z ilə əvvəlcə işarə edirsiniz həmin üç bucaqları. Daha sonra uşaqlar, bax bizə verilən üç bucaqları müqayisə edirik. Məsəl üçün eyni formalı bu 2, 3 ilə 3 bucağı bir-birinə müqayisə edə bilərəm mən. Digərləri uşaqlar hamısında bütün künclərindəki rəqəmlər müxtəlifdir. Məsələn, yuxarı küncləri 3, 1, 2. Burada da 2, 3, 1. Digər küncü 3, 1, 2. Hamısı bir-birindən fərqlidir. Amma uşaqlar, aşağıda sol tərəfə istiqamətlərindən bax bu düz bucaqlı 3 bucaqlara baxsaz, orada təkrarlanma var. Hansı ki, 2, 3 bucağın yuxarı küncündə rəqəmlər təkrarlanıb. 1, 1. Mən gəlib bax burada, həmin bu formalı üç bucaqlar axtarsam, biri bax buradadır, biri onun aşağısındadır, biri də bax burada ən sağdadır. Və həmin üç dənə üç bucaqdan ikisinin yuxarı küncündə mənə x verilib. Və bilirəm ki, ikisinin yuxarı küncündə eyni rəqəmlər təkrarlanır, axı birilər təkrarlanırdı. Burada da hər iki üç bucaqda yuxarıda x-lar təkrarlanırsa, deməli x-ların qiyməti 1-dir. Artıq, bax, x-ları tapdıq ki, 1-dir uşaqlar, x 1 ifadə edirmiş. Eyni qaydada, həmin üç bucaqların uşaqlar ikisində də sol qulağında 2-lər təkrarlanır. Sözü gedən həmin 3 dənə üç bucağın sol qulağında görsəz, burada z-lər təkrarlanır. Deməli, z də uyğundur 2-yə. Yəni, bu z də 2-yə bərabərdir. Əgər uşaqlar z də 2-yə bərabərdirsə, deməli, y də 3-ə bərabərdir. Bizdən də soruşur, A üstə gəl B, üstə gəl C, üstə gəl D-ni. Tapaq uşaqlar bir-bir bunlar indi. Bax, əvvəlcə, A haradadır? A buradadır, A Z-ə bərabər idi. Və Z nə idi? 2 idisə, deməli A da 2-dir. B X-ə bərabər idi. X 1-dirsə, deməli B də 1-dir. C də Z-ə bərabər idi. Z 2 idisə, deməli C də 2-dir. D də X-ə bərabər idi. X 1 idisə, deməli D də 1-dir. 2, 1, 2, 1. Hamısını toplasam, mənə verəcək 6. Sualımızın cavabı olur 6-ya bərabər. 49-cu sualda sahə və perimetrə bir sual uşaqlar. Bunun da əslində bu həftə keçəcək sizinlə və sahə və perimetrdən də həmişə qəbula bir dənə sual düşür. Yəni, çox vacib bir bölmədir. Burada da nədən gedir söhbət? Kvadrat formalı bir otaq var əlimizdə və bu otağa uşaqlar dairəvi formalı bir dənə xalça sərilib. Deyir ki, bax bu qaralanmış sənin sahəsi nəyə bərabərdir? Uşaqlar, mən bu qulaqların ümumiyyətlə sahəsini necə taparam əvvəlcə? Obşi kvadratın sahəsindən. Həmin ortadakı bu dairənin sahəsini çıxsam əgər, avtomatik yerdə küncdəki üç bucaqların, yəni bax bu küncdəki qulaqların sahələri qalacaq. Kvadratın sahəsini necə tapırıq? S kvadrat bərabərdir A kvadratına. Tərəfi 4 olan kvadratına sahəsi olacaq 4-ün kvadratı, yəni 16. Gəldik dairənin sahəsinə. S dairə bərabərdir. Dairənin sahəsi bilirsiniz, pi R kvadratına bərabərdir. O da bərabərdir. P-ni bizə verib, hesablama rahat olsun deyənə 3-dür. Radiusunu da bizə verib ki, onun radiusu 2-dir. 2-nin kvadratı, bu deyilir 12. Tapdım ki, kvadratın sahəsi 16-dır, dairənin sahəsi 12-dir. İndi bax, həmin o sözü gedən 4 dənə qulağın sahəsini tapmaq üçün ümumi kvadratın sahəsindən dairənin sahəsinə çıxsam, yəni 16-dan 12-ni çıxsam, qalır 4. Tapdım ki, 4 qulağın ümumi sahəsi 4-ə bərabərdirsə, onda hər qulağın sahəsinə qalır 1-ə bərabər. Ona görə də qaralanmış sənin, yəni bu bir dənənin sahəsi, bir dənə fiqurun sahəsi 1-ə bərabər olacaq. Cavab olur, uşaqlar 1. 50-ci sual uşaqlar. Uyğunluq testidir və kublar bölməsinə aid bir sualdır. Burada da 5 pointə verilən kubları uyğun olaraq hansı açılmış formaya uyğundur, bunu tapmaq lazımdır. Yazılıq qıraqdan 1, 2 və 3. Əvvəlcə başlayıq elə A kubundan. A kubunda uşaqlar bizə nə deyir? 5-in yuxarısında 1 olanda sağında 6 dayanmalıdır. 5, 1, 6 orientasiyası deməlidir. Əslində, birinci kub uşaqlar pilləkən formasına verildiyi üçün bunu 1, 4, 1 açılışını yatırmaq olar. 1-i fırlat yuxarı, 4-də fırlat 3-ün aşağısına. Hansı ki, 4 təbii ki 90 dərəcə fırlatanda elə 4 kimi düşəcək. 1-i də fırlatanda elə 1 kimi dayanacaq. Yəni, artıq təsəvvür edək ki, 1 burada yoxdur, 4 də burada yoxdur. Ortada 4 dənə, kənarlarda da 1 dənə üzvə qalmış olur. 6 ilə 2 düşməndir, 5 ilə 4 düşməndir, 1 ilə 3 düşməndir. Və şunlar, elə
A kubu şifahi görünür ki, 1-ə tamamilə uyğun gəlir. Yəni 5-in yuxarısına 1 duranda sağında 6 şaqili vəziyyətdə dayanmalıdır. 5-in yuxarısına 1 duranda sağında 6 şaqili vəziyyətdə dayanır. Yəni olduğu kimi yığıb qoyub elə A variantını. Ona görə də A 1-ə uyğun gəlir. B də 4, 2 və 1 üzündən danışır. O da uşaqlar, əslində elə bax burada 2-yə tam uyğun gəlir. Yəni 4-ü bir dəfə aşırsam, elə 4 kimi dayanmalıdır. Və 2 versiyası, 4-ün yuxarısında 2 olanda sağında 1. Yəni 4, 2, 1, burada da 4, 2, 1. Orientasiya tamamilə deyir. 4 ilə 1 hər tərəf onsuz simmetrikdir. Burada 2-nin vəziyyətinə baxsam, sözü gedən 3 dənə üzün, yəni 4, 2 və 1-in ortaq küncündən keçir 2-nin nöqtələri. Burada da hər 3 üzün ortaq küncündən keçir 2-nin nöqtələri. Yəni B də 2-yə tamamilə uyğun gəlir. C variantında 3, 1 və 5 üzlərindən danışır. Nağd burada şolar 1-də də 3-dən 1 düşməndir. 2-də də 3-dən 1 düşməndir. Uyğun gəlsə-gəlsə bu ancaq 3-cüyə uyğun gələ bilər və həqiqətən də uyğun gəlir də. Hansı ki 3, 1, 5, burada da 3, 1, 5 orientasiya ödəyir. Vəziyyətinə baxanda 3-ün yuxarısına 1 duranda sağında 5-dir, bu şəkildə dayanıb və 3-ün nöqtələri 3 üzün ortaq küncündən keçməlidir. Burada da hər 3 üzün ortaq küncündən keçir. Yəni C də tamamilə ödəyir 3-ü, ona görə də C uyğundur 3-cü kuba. D variantında 3, 2 və 5-dən danışır. 3, 2, 5-də uşaqlar, əslində bu 3 üzün vəziyyəti hər 3 kubda ödəyir. Amma uşaqlar, burada 3 ilə 2-nin vəziyyətinə baxanda D-də. Mən görəm ki, 3 ilə 2 gedib 5-in düşmənində baş-başa dayanırlar. Yəni, bir növ diagonal kimi baxsam mən 3 ilə 2-yə, 5-in düşmənində sol tərəfdə baş-başa veriblər. Hansı ki, məsələn, əvvəlcə burada 3-ü fırlatsaq, 5-in aşağısına belə etsə, sonra belə dayanır. 2-ni də fırladanda belə etsə, sonra belə dayanır. Və bir dəfə də fırladanda belə dayanır. Və görəm ki, uşaqlar, 3-cü kubda da 3 ilə, bax bu 3-ün nöqtələrdir, bu da 2 nöqtələrdir. 3 ilə 2 bir-birinə paralel gedir, ümumiyyətlə görüşmürlər. İkincidə də 3 ilə 2 bir-birinə paralel gedir, ümumiyyətlə heç vaxt görüşmürlər. Amma 1-ci kubda 3 ilə 2, bax burada baş-başa dayanıb, 5-in düşmənində, yəni 4-də 3 ilə 2 baş-başa dayanıb. Hətta orientasiya baxanda 3, 2, 5, burada da 3, 2, 5 tamamilə ödəyir, ona görə də D variantındakı kubda uyğun gəlir 1-ci kuba. Və Y variantında 2, 5 və 6-dan danışır. Əslində 2, 5, 6-dan danışırsa uşaqlar təbii ki, bu 2-ciyə aid ola bilməz. Çünki burada 2 ilə 6 düşməndir. 1-ci kubda da 2 ilə 6 düşməndir. Yəni burada da uyğun gələ bilməz. Yəni də Y variantında uyğun gəlsə-gəlsə 3-cüyə gələ bilər. Y variantında 2, 5 və 6-dan danışırsa uşaqlar elə bax həmin 2, 5, 6 burada bir yerdədir. Orientasiya baxanda 2, 5, 6, burada da 2, 5, 6 gəlir. Vəziyyətlərinə baxanda 6-nın nöqtələri gəlib 5-i kəsməlidir. Burada da 6-nın nöqtələri. Diqqətlə baxsaq kitabçı da bilmirəm, burada indi kamerada görsənər yoxsa yox, amma kitabça ilə izləsək olar bu deyiklərimi. 6-nın nöqtələri 5-ə perpendikulyar gedir, kəsir onu. 2-nin vəziyyətinə baxanda isə hər 3 üzün ortaq küncündən keçməməlidir o 2-nin nöqtələri. Burada da hər 3 üzün ortaq küncündən keçmir 2-nin nöqtələri. Yəni Y variantı da uşaqlar 3-ə tamamilə uyğun gəlir. Ona görə də 1-ə AD, 2-yə B, 3-ə də C və Y variantları uyğun gəlməlidir.